Əziz tədbir iştirakçıları, hər birinizi salamlayırıq. Xüsusilə başda şəhid ailələri, şəhid anaları, şəhid əzizləri, şəhid ataları olmaqla. Allah hər birinizdən razı olsun ki, demək olar ki, mütəmadi olaraq gənclər evində keçirilən şəhidlərimizlə bağlı hər ay bu məclisdə iştirak edirsiniz. Biz keçən ildən bu layihəyə start vermişik. Mingəçevirin 1-ci Qarabağ müharibəsi şəhidlərinin çəkilişi ilə başladıq. 1990-cı ildə bir şəhidimiz var, 1991-ci ildə bir şəhidimiz var, onların hər ikisini çəkmişik. 71-72 dənə 1992-ci il şəhidlərimiz var, onların hamısını çəkilişini yekunlaşdırmışıq. Bu aydan etibarən 1993-cü il şəhidlərinin çəkilişinə başlamışıq və ilk ayımız 1993-cü il Mingəçevirin yanvar şəhidlərinə həsr olunur. Həmçinin onunla yanaşı 44 günlük zəfər müharibəsi zamanı şəhid olanlarımızı da elə həm 1-ci Qarabağ, həm 2-ci Qarabağ şəhid ailələri də həm bir-biri ilə əməkdaşlıq eləsin, bir-birini tanısınlar deyə artıq bu aydan etibarən 2-ci Qarabağ müharibəsi şəhidlərinin də çəkilişinə start vermişik. Hər ay 93-cü il şəhidlərlə yanaşı bir dənə də, bir nəfər də 2-ci Qarabağ müharibəsi şəhidimiz çəkiləcək. İlk Şahmar Məmmədovdan başladıq Mingəçevirin 2020-ci ildə ilk şəhidindən. Əvvəlcə mən xahiş edirəm ki, ayağa qalxaq və şəhidlərimizin xatirəsini bir dəqiqə sükunla yad edək. Azərbaycan Respublikasının dövlət himni səsləndirilir. Şəhidlərimizin ruhun şad eləsin. İlki tədbirimizdə 1993-cü il yanvar şəhidləri, Mingəçevir şəhidləri Müşfiq Rəhimov Kərimoğlu, Noel Ahəngari Əl-Hüseynoğlu, Qurban Əhmədov Həmliyoğlu, Ramiz Əliyev Sayadoğlu, Azad Cahangirov Cahangiroğlu, Lətif Ədilov Ədilşahoğlu,
Əlövsət Əliyev Hüseynoğlu, Namik Məmmədov Şahbələdoğlu, Rövşən Məmmədov Sahiboğlu, Kamil Yusufov İsmailoğlu, Şəhniyar Qasımov Ələsoğlu, Salih Cəbiyev Məhəmmədəli oğluna və qeyd elədiyim kimi 2-ci Qarabağ müharibəsi şəhidimiz Şahmar Məmmədov Ağasəd oğlunun ruhuna həsr olunur. Əvvəlcə bizim bu şəraiti yaradan şəhidlərimizin unudulmaması üçün çalışan gənclər evin təşəkkür edirik, xüsusilə Tural bəyə ki, hər ay bu şəraiti yaradırlar şəhidlərimizə qiymət verirlər. Mən ev sahibi kimi qonaqlarımızı salamlamaq üçün Umay müəlliməyə söz vermək istəyirəm. Əziz gənclər evinin ailə üzvləri, çünki niyə belə deyirəm, artıq ən önəmli haldır ki, bir ildən çoxdur ki, biz həmişə sizi burada görməkdən çalışardıq. Kəşki daha gözəl günlər üçün təbii ki, yaşardıq. Çünki bizim üçün də bəzən çətin olur. Minlərlə insanların həyatlarını biz burada şahid oluruq. Xüsusilə də onların doğmalarını, əzizlərini itirməsini şahid oluruq. Həqiqətən bəzən bizə çox çətin olur. Mənə bir gənc kimi çox çətindir. Çünki hər birimizin neçə illər öncə bir-birimizi o qədər yad idik. Təbii ki, bir şəhərdə yaşırdıq, amma bir-birimizi tanımırdıq. Amma çox əslində bəzən sevindirici haldır ki, bizi birləşdirən dəyərlərin bir daha dəyərini bildik və hər birimiz, yəni siz hər biriniz şəhid ailələri bizim üçün doğma oldunuz. Ona görə də qeyd etdim ki, artıq siz də Gənclər Evi ailəsinə daxilsiniz. Əgər sizin içinizdə olan ağrıların kiçik bir hissəsinə, əgər biz dəstək ola biliriksə, nə xoşbəxtdir ki, çünki gənclik, hər bir ölkənin gəncliyi onu gələcəyə aparan amillərdən biridir. Azərbaycan gəncliyi nə qədər güclü olarsa, Azərbaycan tarixi heç vaxt yaddan çıxmaz. Azərbaycan tarixi yaddan çıxarsa, şəhidlərin canlarını fəda verirlər, onlar əbəs yerə getmiş olar. Ona görə də biz də hər zaman çalışırıq ki, sizləri yaddan çıxartmayaq. Nəinki biz, belə tədbirlər onun üçün yaxşıdır ki, çox istəyərdim ki, məktəblərdə təhsil olan şagirdlər də gəlsinlər. Tarixi canlı şəkildə öyrənsinlər. Kitablarda tarixlər təhrif olunmuş formada olur. Bəzən müəlliflər onu biraz təhrif edib yazır, amma sizlər hər biriniz tarixin bir, deyək ki, şahidisiniz, bir parçasısınız. Sizlərin dillərindən öyrənmək daha yaxşı olar. Çox istəyərdim ki, bu auditoriya dolsun. Gənclər öz şəhidlərinin həqiqətən torpaq uğrunda canlarından keçən şəhidlərin həmişə yad etsinlər. Yad etmək nədir? Məsəl üçün, qəbir simvolik olaraq da, amma biz onları daima qəlbimizdə, ürəyimizdə, yaddaşımızda saxlayaraqsa, unudulmaz o zaman deyərik ki, həqiqətən də şəhidlər ölür. Və hər birinizə Allahdan səbir diləyirəm və şəhidlərimiz təbii ki, haqq dünyasındadır, Allah qatında da ən uca izinlərdə onlar da heç vaxt ölmürlər. Çünki onlar, biz vəfat edəndən sonra belə insanlar onlar haqqında danışacaqlar. Məkanları cənnət olsun, onlar səbir diləyirəm. Çox sağ olun. Müharibədən qabaq ki, biz başlamışdıq hələ müharibədən əvvəl cəbhədə yardımlara. Xüsusilə bu şəhərimizdə bu dəstək komandasının çox əziyyəti olub bu işlərdə. Və sonradan da şəhid tədbirlərinin keçirilməsində, bulaq abdiyaz işlərində, şəhidlərimizin ilk xüsusilə mövludunun anım mərasimlərinin keçirilməsində, burada Türkan müəllim iştirak edir ki, bu dəstək komandasının rəhbəridir. Mən ona çıxış etmək üçün söz vermək istəyirəm. Sonra aşağı səhətlərimizi izləyəcək. Mən də salamlayıram bütün şəhid ailələrinə. Umar müəllimin üzərinə qoşuluram. Kəşk bu auditoriya şəhid tədbirlərində donub daşa, hətta yer tapılmaya gənclərimizin oturması üçün. Bugün əslində Cavid müəllimgil çox gözəl tarixi bir adım atırlar. Neçə illərdir 2-ci Vətən müharibəsi olduğu ana qədər həmişə
şəhid ailələrimizin incidiyi bir məqam var idi. Xüsusilə aprel döyüşlərindən sonra bu baş verdi. Mən dəfələrlə özüm şahid elədiyim üçün rahat danışıram. Köhnə şəhid, yeni şəhid anlayışı var idi. Və bir dəfə biz Şəhidlər Xiyabanında vətən müharibəsindən sonra ilk 20 yanvarda ziyarətə getmişdik. Orada bizim şəhidimiz hal-hazırda anası Qresdə yaşayır, Yalçın. Onun anası öz oğlunun məzarının üstündə dayanmışdı. Və biz köhnələrimizlə Şəhidlər Xiyabanını ziyarət elədik, təbii ki, olmadan bütün şəhidlərimiz. Biz digər şəhid valideynləri yox idilər, yəni birinci Qarabağ şəhid ailələrindən bir anaydı orada duran, gec gəlmişdi biraz daha digər ailələrə nisbətən. Və biz anaya yaxınlaşdıq bütün könüllərimizlə birlikdə. Anaya çox qəribə gəldi və bizə sual verdi ki, niyə bura gəldiniz? Yəni sanki sıradan bir məzarmış kimi gelib bir ziyarət eləmişik ki, təsir bağışladığını. Və biz borcumuz olduğunu, yəni bütün şəhid valideynləri kim ki məzarın üstündə yanında olmağımızı bildirmək istəyirdi əslində. Və anaya çox qəribə gəldi ki, yəni neçə illərdir mən burada şəhidimi gəlib ziyarət edirəm. Buradan kimlərsə gəlib keçir yəni, hər dəfə kimlərsə olur burada. Hələ bir dəfə öz qohumlarımın xaricində kimsə mənə yaxınlaşıb oğluma rəhmət diləməyib. Və yaxud da ki, bunu özünə borc bilməyib və yaxud da ki, qapımız döyülməyib bundan əlaqə. Və biz anaya bildirdik ki, mütləq şəkildə biz qısa müddətdə gəlib sizi ziyarət etmək istəyirik. Ana yenə inanmadı ki, niyə gəlirsiniz, kim göndərir sizi? Yəni, çox maraqlı gəlirdi ona ki, niyə bu qədər uşaq yığılsın, gəlsin bizim evimizə? Və biz gördüyümüz işi, fəaliyyətimizi, niyə gənclərlə bu yoldayıq, onları anaya izah eləyəndə o duyğulandı, ağladı və məni möhkəm-möhkəm qucaqladı. Mənim yerlim idi, o ana da Kəlbəcər idi, Kəlbəcər şəhid idi. Və dedi, həqiqətən, bu uşaqların hamısı gələcək. Dedim ki, bilmirəm də həmin vaxtda kimin işi olar, işi olmaz, amma maksimum dərəcədə 2-3 nəfər də olsa gələcək. 2-3 nəfər gəlməyin dedi, çox gəlin, qoy bizim binadakılar görsün ki, mənim oğlum gəlib ziyarət eləyəmlər. Yəni bu təsəvvür olunmayacaq bir gözləntidir belə deyimdə. Onların bizdən gözlədiyi heç bir şey yoxdur. Yəni mən burada bunu gənclərim üçün demək istəyirəm ki, düşünməyin ki, şəhid ailəsinin qapısına gedəndə mütləq torba əlinizdə getməlisiniz və yaxud da hansısa bir vəsilə ilə getməlisiniz. Yəni, bizim işimiz onun ailəsini, onun geridə qoyduğu əmanətləri daha yaxşı formada, belə deyək də, mənəvi olaraq tatmin eləməkdir. Mənəvi olaraq onları yaxşı hiss elətdirməkdir ki, çünki biz əbədi deyilik, heç kim əbədi deyil. Və mən inanıram ki, şəhidlərimizin ruhu sağdır, şəhidlərimizin ruhu yaşayır və bəlkə də hal-hazırda aramızdadır. Və şəhadətə qovuşanda ki, dünyamızı dəyişəndə onların bizi görəcəyinə də çox inanıram. Təbii ki, əməllərimizə uyğun olaraq görəcəyinə inanıram. Və mən şəxsim adına deyirəm ki, vicdanım rahat getmək istəyirəm. Ən azından mən o şəhid qardaşım məni görəndə ona ürək rahatçılığı ilə deyim ki, mən sənin atanı, ananı, yoldaşını, qızını, oğlunu gücümün çatdığı qədər getdim, ziyarət elədim və onun yanında olmağa çalışdım. Buna görə bunu biz özümüzə mənəvi borc hesab eləyəndə baş veririk. Yəni, hansısa bir quruma şəkil çəkib atmaqla, hansısa bir dövlətin bizdən tələblərinə uyğun olaraq sırf özəl günlərdə gedək, toplu şəkildə şəhid ailələrini ziyarət eləyək. Bu, düşünürəm ki, heç onlara da lazım deyil. Çünki özəl günlərdə onsuz da dövlət qurumları 5-5-3-3 hamısı gedir şəhid ailələri ziyarət eləyir. Amma o ara günlər ki var, hansı ki şəhid qaplarının döyülmədiyi günlər, şəhidlər xiyabanının boş qaldığı günlər, ziyarət olunmadığı günlər. Mən çox istərdim ki, buradakı gənclərimiz həmin ərəfələrdən istifadə eləsinlər, yararlansınlar. Mingəçevirin istər birinci Qarabağ şəhid ailələri. Şükür Allaha ki, sağ olan valideynləri, sağ olan şəhid ailələrimiz var. Valideynləri olmasa da həyat yoldaşı Mingəçevirdə yaşayan şəhid ailələrimiz var. Qızı, oğlu yaşayanlar var. Yəni bir qaplarını döyüb heç çay içib belə əziyyət verməmək. Sadəcə 5 dəqiqə mənə şəhidimdən danış demək. Mən düşünürəm ki, yəni, o valideyn üçün də çox böyük şeydir. Çünki bəzən valideynlər dolur, içi dolur. Yəni, nə qədər atanı bir-birinə uşağından danışsın. Məncə istəyərlər ki, başqalarına da danışsınlar. Mənim oğlumun qəhrəmanlığından, yiğidliyindən. Və buna görə də biz üstümüzə düşən mənəvi borcu yerinə yetirdik. Nur komandası adı olaraq. Və 2016-cı ildə aprel döyüşləri başlayandan mən şəhid ailələri ilə işləyirəm. Allah ömür verərsə, sağ can verərsə, dünyanı dəyişənə qədər də bu missiyanı yerinə yetirməyə çalışacağım. Cavid müəllimdən, Pünhan müəllimə xüsusi təşəkkür eləmək istəyirəm. Çünki
Birinci Qarabağ şəhidi anlayışı ilə ikinci Qarabağ şəhidi anlayışı arasında bir körpü yarattı. Çəpəri yıxdı daha doğrusu. Və o köhnə yeni anlayışını aradan qaldırdı. Və bizim üçün sözün əsl mənasında of tüfəngi ilə silahsız vuruşan oğullarımız var idi Birinci Qarabağ müharibəsində. Evində, isti evlərində, ocaqlarında yatmış insanları qorumaq üçün könüllü şəkildə döyüşlərə gedən oğullarımız var idi. Və bunu milli qeyrət hesab edib döyüşən qardaşlarımız var idi. Düzdür, torpağımız itirildi həmin dönəmdə, amma torpağımızın daha çox ərazimizin itirilməyinin qarşısını aldı oğullar. Daha çox şəhidimizin verilməyinin qarşısını aldı oğullar. Ana-bacılarımızın qeyrətinin qorunmasının qarşısını aldı oğullar. Yəni oğulları köhnə adlandırmaq və yaxud da onları unutmaq, onları yad eləməmək, şəhidlər xiyabanında yanından ötəri keçmək, bir saniyəsini ayırıb adını soyadını oxumaq, onların o şəhid olduğu günü tarixi oxumamaq məncə onların arxasınıza eləyə biləcəyimiz ən böyük qəbahətdir, ən böyük ayıbdır. Ümid edirəm ki, bu günlərdən etibarən biz şəhidlərimizə həqiqətən onların layiq olduğu dəyəri verməyi bacararıq. Həm şəhid valideynlərimiz bunu bacarar, çünki düşünürəm ki, bəzi şəhid ailələrimiz də öz oğullarının hansı mərtəbədə olduğunu tam dərk eləmirlər. Və əlavə olaraq da qeyd eləmək istəyirəm, kiçik bir məqamı yəqin ki, hər kəs sosial şəbəkələri izləyir. Bugün İranda baş vermiş bizim səfirliyimizə hücum oldu. Yəqin ki, hər kəsin məlumatı var və mən burada həm gənclərə, həm şəhidlərimizin əmanətlərinə demək istəyirəm ki, biz harda olursa, harda yaşayırıqsa, yaşayaq, bunun heç bir fərqi yoxdur. Düşmənimizi dəqiq tanıyaq və kimin bizə qarşı nifrət dolu bir rəğbəti var tariximizdən bugünə qədər, onu yadımızdan çıxartmayaq. Həm yerlərimiz harda olmağından asılı olmayaraq, onlar bizim canımız, qanımızdır və bugün o qardaşlarımızın içərisində mühafizə xidmətində işləyən Orxan qardaşımız şəhidlik zirvəsinə ucaldı. Allah ona da qəni-qəni rəhmət eləsin və çox xahiş edirəm bütün yenə də gənclərdən, bütün ailələrimizdən ki, şəhidlərimizin tədbirində çoxluq olmağı bacaraq. Yəni, hər dəfə düzdür, biz sevinirik ki, get-gedə adamlarımızın sayı artır, amma məsələn, gənc tələbələrimiz tətil günləri və yaxud da boş-bekar vaxtlarınızda burada gəlib şəhidlərimizi daha yaxından tanıya bilərsiniz. Siz də ətrafınızı bunun təbliğatına aparın ki, bu oturacaqları biz növbəti tədbirlərimizdə boş görməyik. Yenə hər kəsə təşəkkür edirəm, var olasınız, Allah sizləri var eləsin. Vaxtınızı aldınız. Çox sağ olun. İnşallah biz sənətli filmimizi izləyək, sonra inşallah tədbirimiz davam edəcək. Şad olmasını diləyirik. Allah hər birinizdən razı olsun ki, çox təmkinlə və səbirlə izlədiniz. Mən çıxış eləmək üçün sözü o kadrlarda da siz görürsünüz ki, geçir şəhidlər haqqında ilk kitabın müəllifi Faiq Smayloğlu. Həmçinin biz AKT-də şəhidlərimizlə bağlı araşdırma apararkən görürük ki, Faiq Smayloğlu çox şəhid ailələrində olub və onlar haqqında müsahibə götürüb. Onun həyat yoldaşı, Gəzir Dövlət Universitetinin baş müəllimi, psixolog, pedagog İlhanı müəllimə buradadır və onun tələbələri burada iştirak edir. Hər dəfə tədbirimizə də çox təşkilatçılıqda rol oynayır. İlhan müəllimiyə dəvət edirəm. Çox təşəkkür edirəm. Söz verdiyiniz üçün şəhid ailələrini salamlayıram. Bizim hər birimizin borcudur. Yəni, bir pedagog olaraq, bir müəllim olaraq gənclərin formalaşmasında, onların gələcəkdə dünya görüşünü formalaşır, gələcəkdə cəmiyyətimiz üçün dəyərli şəxsiyyətlər kimi formalaşmasında şəhid ailələrlə, şəhid faktorumla, şəhid həyatımla səmərəli şəkildə istifadə edirəm. Bəyəklərim müəllimə çox gözəl vurğuladı, yəni arzunu
qeyd elədi ki, biz istəyirik ki, şəhid tədbirlərində oturmağa yer olmasın. Nəzərinizə çatdırıram ki, bundan öncəki tədbirlərimizdə bizim tələbələrimiz iştirak elədilər. Burada demək olar ki, doğrudan da yeri yox idi mənim. Amma bu günlərim imtahanın hökm dövründəyik. Tələbələr artıq evlərinə dönüblər. İnanırım ki, hamısı üzr istədilər. Burada olduq, istəyərdilər ki, burada iştirak eləsinlər. Burada olmaq, yəni borcumuz deyildilər. Və bir qrup bu günlərim burada iştirak eləyir, təşəkkür edirlər tələbələrimə. Ümumiyyətlə, biz gənclərimizdən narazı deyirik. Hətta inanırsınız ki, neçəsi təklif irəli sürdü ki, müəllimə mütləq biz qaydandan sonra qrup-qrup gedib şəhid ailələrini də ziyarət edəcəyik. İl ərzində də tələbələrimiz bütün şəhid ailələrini olar ki, İmi xanım da burada da təsdiq eləyə bilər. Digər şəhid ailələr də təsdiq eləyə bilər ki, bizim tələbələr gedirlər, müntəzəm olaraq onları yad edirlər, onlarla görüşürlər. Yəni, borcumuzdur, mənəvi borcumuzdur. Mənəvi borcumuz olmasından ziyadə, həm də bilirsiniz necə, kim nə əməl edirsə, hərəkət edirsə, birinci elə öz adına və özü üçün eləyir. Yəni, şəhidlərin bizə ehtiyacı yox. Biz onları yad etməklə, onları xatırlamaqla, onların ailələrinə dəyər verməklə, yaxınlaşmaqla həm mənəvi cəhətdən təmizlənirik, həm də Allah dərgahında müəyyən savablara nail olur. Yəni, hər kəs bunu dərk eləməlidir, başa düşməlidir ki, onlar bizim, yəni bu günümüz üçün, gələcəyimiz üçün canlarından keçirlər. Candan şirin şey yoxdur. Mən həmişə deyirəm ki, barmağa bir tikan batanda biz onun ağrısını hiss edirik. Amma bir can, yəni insan özdə ömürlərinin elə bir vaxtında ki, onlar çox cavan idilər, böyük arzuları var idi. İnşallah ki, Allah dərgahında diridirlər, huzurlanırlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ailələrinə səbirlər ətə eləsin və Cavid müəllimə də elə fürsətdən istifadə edir, bunu dəstək qrupuna da fəaliyyətlərinə görə təşəkkür edirəm. Yaxşı ki, vardırlar, yəni dəyərləndirmək lazımdır, iş görənlər də qiymətləndirmək lazımdır. Sağ olsunlar. Yəni, hamının borcudur, bu borcumuzu da ləyəqətlə davam etdirməliyik. Çox sağ olun, təşəkkür edirəm. Demək olar ki, biz özümüz çəkilişlərdə, montajında, hər bir şeyində əziyyətini çəkirik və ən çox əziyyəti burada, yəni bu belə filmin sizə təqdim olunmasında da mən özüm maraqını izləyirəm. Pürhan müəllimin çox əziyyəti var, elə layihənin əsas işi, ən çətin missiyası onun üzərinə düşür. İnşallah çıxış üçün elə Pürhan müəllimin söz verməyiz. Bismillahirrahmanirrahim. Hər birinizi salamlayıram. Çox sağ olun dəvətimizi qaldırır gəlmisiniz. Həqiqətən filmdə bir yerdə bir neçə saniyə problem yaşanır. Amma biz 3 dəfə, 4 dəfə baxmışıq. Ola bilsin monitora verilərkən o problem yaşanır. Və yenidən baxarım, ona səhvimizi inşallah düzəldərik. Profesional şəkildə çəkiliş dövür bilirsiniz, əlimizdən bu gəlir, yəni bu işi yerinə yetirmişik. 90-91, 92, bu 93-cü ilə başlamışıq şəhidlərin çəkilişinə. Bir neçə gün ərzində ərsiyə gələn bir şeydir. Gördüyünüz film 5 gün, 6 gün ərzində ərsiyə gəlib. Güzümüz çatdığımız qədər və bu bir ildən artıq bu misiyanı biz öz üzərimizə götürmüşük, bu işi görürük və buna görə bəzi zənglər də bizə gəlib, təkliflər də olub ki, yəni biz də istimaləşdirmək istəyirik, bəzi kanallara vermək istəyirik. Çünki artıq biz şadıq ki, bizim adımızda zəng edirlər ki, yəni bu işi siz görmürsünüz, biz bu işə görə çox fəxr edirik. İnşallah bu profesional şəkildə 3 dənə təkliş olub. Davamı da gələr, arzu edir ki, bu çəkilişlərin davamı da gələr. 40 dəqiqəlik çəkiliş idi, bilmən dəqiqəsinə fikir verdiniz, yoxsa yox. 13 dənə şəhidə həsr olunmuşdur. Hər şəhidə demək olar ki, 3 dəqiqə, 4 dəqiqə vaxt ayrılıb. Biz istəyərdik bir şəhid haqqında 40 dəqiqə geçsin. Yəni,